Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm. Həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnar Əhmov, Tambovski. Bugünkü mövzumuz olduqca maraqlıdır. Söhbət açacağım ki, kişi xəyanəti ilə qadın xəyanəti arasındakı fərq nədir? Təbii ki, burada istisnai hallar da var. Yəni, istisnanı heç kim qadağan eləmir. Amma söhbət burada istisnai hallardan getmir. Yəni, ümumilikdə qrafikdən gedir ki, əsasən, çox zaman, əksər hallarda bu şəkildədir. İlk öncə kişi xəyanətindən danışaq. Kişi xəyanəti adətən, əsasən, daha çox hallarda sadəcə fiziki olaraq olur. Yəni, mənəvi cəhətdən, psixoemosional cəhətdən kişi öz ailəsinə bağlılığını davam etdirir. Və onun üçün ailəsi zehində heç bir zaman bitmir. Ona görə də çox nadir halda bir kişi öz məşuqəsinə hətta müəyyən dərəcədə aşıq olsa belə öz həyat yoldaşından qanuni boşanır və məşuqəsi ilə qanuni ailə qurur. Bu çox nadir halda olur. Yəni, kişi xəyanəti əsasən fiziki təmas səviyyəsindədir. Amma indi gəlirik qadın xəyanətinə. Qadın xəyanəti isə həm fiziki təmas səviyyəsindədir, həm də psixoemosional duyğusal səviyyədədir. Yəni, qadın ki, xəyanət elədi, demək ki, nədir? Həmin o kişi onun üçün çoxdandan bitmişdir. Onunla heç bir zaman bir daha ailə olmayacaq. Ola bilər indi hansısa şəraitə görə boşana bilməsin. Məsəl üçün, insanlar nə deyər, başqaları nə deyər, və yaxud da övladları var, və yaxud da maddi asıllığı var. Bunlar sadəcə əngəllərdir. Qadın ki, xəyanət etdi, onun üçün o kişi tamamilə bitmişdir. Həm fiziki, həm psixoemosional səviyyədə artıq öz həyat yoldaşını bir kişi olaraq, bir şəxsiyyət olaraq görmürdür deməkdir. Fərq bax burasındadır. Diqqətinizə görə minnətdaram. Sağ olun.